Hər vaxtınız xeyir olsun, əziz dostlar, hörmətli izləyicilər. Xırdalanda, belə deyək də, Qafqazın xırqından aşağı düşəndə 120 dayanacağında, zəhmət konusu göstər var, yaxın 16 mərtəbəli binanın 4-cü mərtəbəsi, yaşayışın 3-ü, belə deyək, 95,74 kvadrat sahəsi olan bir dənə mənzil sizə təqdim edəcəm. Mənzilə söz yox, super. Yeni yolun da üstündədir, baxın Qafqazın xırqından gələn yolun üstündədir. Ceyranbatanda da panoraması var. Keçək bir-bir otaqları göstərək və mənzilimizlə tanış olaq. Kombini göstərərdiniz, bax, kombisinə kimi quraşılır. Qranit mərmər olan hissələr. Gəl, gəl, səni. Hamısı isti poldu, isti döşəmə. Ya. Bir dənə, evim dənə bu otağı göstər. Qapılarıdır, pərdələrdir, lüstrdur. Hamısı idealdır, ideal. Super təmirlidir. Kondisioneri yerinə kimi qoyulubdur, hörmətli izləyicilər. Biz başladıq birinci yataq otağına. 3 otağa düzəlib bu mənzilimiz. Əla da təmir olunub, 95,74 kvadratdır. Qiymətini də elə bu başdan deyək, 135 min manat, yəni ki son qiymətdir. 135 min manat. Gəl. Bax, bura mətbəxdir. Mətbəx mebelini görürsünüz, çox gözəl, zövqlə yığılıbdır. Bax, bura giriş hissəsidir. Giriş qapısına kimi dəyişdirir. Daha girən kimi sağda bir dənə qəşəng bir şkaf da yığılıbdır, hörmətli izləyicilər. Təmirə söz yox, təmiri əladır. Bir dənə buranı da göstərək biz. Sanitar qovşağıdır, duş kabininə kimi qoyulubdur. Görürsünüz, duş kabininə kimi qoyulubdur. Keçək indi digər iki otaqlarla da tanış olaq. İkinci yataq otağıdır. Otaqların hamısı da işıqlı da, gördüyünüz kimi iç-içə otaq yoxdur. Burada bir dənə peridzel konulubdur, hörmətli izləyicilər. Mətbəx elə ki, bu otaqda olmalı idi, bura mətbəx olmalı idi, mətbəxdir. Burada hamam idi, hamam idi, ora ayaq yolusu idi. Hamamın yerinə, bax beləsinə genişdir deyən, elə mətbəxdir, bura yığıblar. Çox da super yığılıbdır, görürsünüz, dımaqodunu da qoyulub. Qapıları da əladır, aboyları da əladır. Yəni ki, lüstür, pərdə, çox belə əla yığılıb. Bax, buradan da balkona çıxışı var, onu göstərmirik. Bax, görürsünüz, burada qonaq otağıdır. TV stand yeri. Görürsünüz, televizor üstünə burada. Hamısı nəzərə alınıbdır. Qiyməti də mükəmməldir. Yəni 96 kvadratda qrubu plus minus deyək. 135 min manata son qiymətdir. Mərtəbəsi də superdir. Yaşayışın 3-üdür. Belə 4-cü mərtəbədir. 2 dənə sürətli lifti var. Tam yaşayışlı binadır. Kupçada ilin sonuna kimi veriləcək. Öz maşını saxlamaq üçün stayankası da var. Əlaqə nömrəsi profildədir.